Beğen Star Life'da. Elnare Xəlilovanın ailəsində hansı əlamətdar hadisə olacaq? Demə mənəvi psixoloji hazırlıq gedir. Müğənni aparıcılıqdan uzaqlaşacaq? Hə, istəyirəm ki... İlk solo konsertimlə Star Life'da izləməyi unutmayın. Ona ilk gül dəstəsini kim gətirdi? Kimdən gəlir? Qoy olsun, qoy danışsınlar. Dəstək əvəzinə tam əksin oldu hər şey. Vurdular. Bir dəfə siz... Gelib qazanırsın, kişinin pulunu verməlisin. Bir dəfə siz efirdə... Əndən danışmalıyım. Zəng vuracaq məhkəbəsi ona sücret edir. Bunlar və daha maraqlıları bu həftə Star Life'da.